Qəbələ radarının Azərbaycanda bağlanması hesab edirəm ki, bizim bir nailiyyətdir, dövlət olaraq nailiyyətimizdir. Bu təşəbbüsün ilk olaraq real həyəkatı irəli sürmüşdü 2011-ci ilin mayında və çox yaxşı hal ki, biz deməli, ümumilikdə bu məqsədə çata bildik. Digər tərəfdən, mən bu hadisənin deyək ki, artıq keçmiş olduğunu da düşünməyin tərəfdarıyam. Yəni, onun üzərində çox da durmamalıyıq. Rusiyanı sizə qalib gəldik fikirləriylə çox da qıcıqlandırmamalıyıq. Çünki deməli, gələcəkdə bunun bir növ qisasını da almaq istəyən adamlar ola bilər Rusiyada. Ona görə bu keçmiş mərhələ kimi dəyərləndirilməlidir və biz növbəti vəzifələr üzərində çalışmalıyıq.